45 günlük müharibə Azərbaycanın tam qələbəsi, Ermənistanın isə kapitulyasiyası ilə nəticələndi. Ermənistan sözün əsl mənasında diz çökdürüldü. Bunu Reala politoloq Ceyhun Əhmədli bildirdi. 30 il davam edən danışıqlar prosesində biz beynəlxalq güclərin, Ermənistana havadarlıq edən qüvvələrin erməni pərəst təşəbbüslərlə çıxış etməsinin şahidi olmuşuq. Bu təşəbbüslərdən biri də keçmiş DQMV-yə daxil olan rayonların, xüsusən də Şuşa şəhərinin Azərbaycan ordusunun nəzarəti altına verilməsinin mümkünsüzlüyü ilə bağlı təkliflər idi. İrəli sürülən təşəbbüslər idi. Yəni Ermənistan və ona havadarlıq edən qüvvələr heç bir formada, heç bir halda keçmiş DQMV-yə daxil olan ərazilərin Azərbaycan silahlı qüvvələrinin nəzarət altına verilməsini qəbul etmək istəmirdilər. Hətta deyərdim ki, keçmiş Şamiyan rayonunun, indiki Goranboy rayonunun bir hissəsinin Azərbaycandan alınaraq ermənilərə verilməsi kimi çox absurd təkliflərin şahidi olmuşuq. Amma Azərbaycan ordusu, Azərbaycan dövləti və şəxsən Cənab Ali Başkomandanımız İlham Əliyev bu reallıqları dəyişdi. Və 45 gün davam edən müharibənin nəticəsində biz artıq Qarabağın açarı hesab olunan Şuşa şəhərini nəzarətdə saxlayırıq. O cümlədən keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinə daxil olan Xocalı və Xocavənd rayonlarının bir sıra kənd və qəsəbələrini nəzarətdə saxlayırıq. Bu tam qələbədir. Bu Ermənistanın rüsvayçı məğlubiyyətini özündə əks etdirən qələbədir. Bildiyiniz kimi Ermənistan dövləti 30 ildir müxtəlif cəhdlərlə öz maraqlarını təmin etməyə çalışırdı və bu 30 il müddətində Ermənistan dövləti nail olmaq istədiyi nəticələrin heç birisinə çata bilmədi. Xüsusən də imzalanan sonuncu bəyanatda biz Dağlıq Qarabağın statusu ilə bağlı hər hansı bir sözün, cümlənin keçmədiyini müşahidə etməkdəyik və bu da ermənilərin tam məğlubiyyətini özündə əks etdirən bir məqamdır. Və düşmən 30 ildir davam edən danışıqlar prosesində nail olmaq istədiyi nəticələrin heç birisinə, o cümlədən Dağlıq Qarabağın gələcək statusu ilə bağlı arzu etdiyi nəticələrin heç birisinə nail ola bilmədi.